Bakıda İrəvan şəhərində Azərbaycan Milli Mədəni Tarixi İrsinin sonuncu qalığı Təpəbaşı məhəlləsinin taliyi Ermənistanda Azərbaycan xalqının irsinin dağıdılması və tarixi izlərinin silinməsi üzrə aparılmış araşdırmanın və onun nəticələrini əks etdirən kitabın təqdimatı keçirilir. Daha ətraflı əməkdaşımız Rövşən İlyasov birbaşa bağlantıda bizə məlumat çatdıracaq. Hər vaxtınız xeyir Rövşən. Araşdırmaların təfərrüatlarını sizdən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Bəli, bu günlərin İrəvanda yerləşən Təpəbaşı məhəlləsi ilə bağlı, yəni ümumiyyətlə Azərbaycanlıların sıx kompakt şəkildə əsrlərlə yaşadığı məhəllə ilə bağlı tədbir keçirilir və bu günlərin çox böyük bir araşdırma film təqdim olundu və Təpəbaşı məhəlləsində olan tarixi abidələrimiz, ümumiyyətlə məhəllədə olan həyatla bağlı çox vacib bir məqamlara toxunuldu və çox vacib bir məlumatlar aldıq. Bununla bağlı millət vəkili Musa Qasımlı yanımızdadır və Musa müəllimlə ümumiyyətlə araşdırma ilə bağlı Təpəbaşı məhəlləsinin hazırki taleyi ilə bağlı fikirləri maraqlıdır bizə. Musa müəllim, salam əleyküm. Zəhmət olmasa tədbirlə bağlı təəssüratlarınızı bizimlə bölüşərik. İlk növbədə layihənin müəlliflərini, bu işi əlaqələndirənləri, strateji kommunikasiya mərkəzini təbrik eləyirəm. Heç şübhəsiz belə bir layihənin başa çatması özünün əhəmiyyətinə görə Azərbaycanın coğrafi siyasi sərhədlərini aşır. Bu layihənin əsas ideyası, məqsədi ondan ibarətdir ki, İrəvan qədim Azərbaycan şəhəridir, tarixi şəhərimizdir və Ermənistan həmişə İrəvandakı Azərbaycan izlərini, Türk izlərini itirməyə çalışıb. Onun da bir nümunəsi Təpəbaşıdır. Və müəlliflər burada çox gözəl şəkildə həm foto şəkillərlə, tarixi sənədlərlə məsələləri ortaya qoyublar. Həm yaxşı bir film hazırlanıb, kitab hazırlanıb və düşünürəm ki, eyni zamanda bu layihənin sonunda UNESCO-ya da bir müraciət var və burada ikili standartlar olmamalıdır. Çünki Ermənistan bütün Ermənistan ərazisində, yəni bizim tarixi torpaqlarımızda, hamısındakı Azərbaycan tarix və mədəniyyət abidələrini yerlə yeksan eləyib və bu yerlə yeksan edilmənin də bəlli bir mərhələləri olub. Ermənilər xaricdən gətiriliblər, Azərbaycanlıların evlərinə yerləşdiriliblər, Azərbaycanlılar deportasiya olunublar, sıxışdırıblar və sonradan həmin yerlərin adları dəyişdirilib, sonradan bərpa üçün Ermənistan rəsmi planlarına daxil edilməyib, sonradan köhnə izi itirməkdən ötürü tamamilə həmin yerləri dağıdıblar və beləliklə də Ermənistanı erməniləşdiriblər. Yəni, bugünkü Ermənistanda ermənilər hər şeyi sanki öz adlarına çıxırlar, amma tarixən ermənilər aid orada bir şey yoxdur. Və çox üzr istəyirəm, vaxtımız sadəcə olaraq qısadır və onu da qeyd etmək istəyirdim ki, tədbir çərçivəsində ümumiyyətlə Təpəbaşıya aid bir foto sərgi də təşkil olunub və nümayiş olunan fotolarda Təpəbaşıda qalan tarixi abidələrimiz ümumiyyətlə məhəllənin son durumu ilə bağlı fotolar əks olunub. Hələli isə tədbir davam edir və növbəti çıxışlarımızda da sizə ətraflı məlumat verəcəyik tədbirlə bağlı. Hələli isə bizim çatdıracaqlarımız bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik Rövşən ətraflı məlumatlarınız üçün.